nedir onları kıskandıran sizce? Ne var sizde ki, mehribanda ne var ki kıskanırlar? Bilmemiş olmasın, insan özü çok yaxşı bilir neyi kıskanırlar. Valla, ben açığı bu hayatta hiç kimle ne yaxşılık görmemişim. Heç kəs. Ne de ki, yox. Yani ben... Sənət camiyasından. Bu sənət camiyasından. Heç birisi Allaha şükür. Gedib heç birisiyle duet oxuyub, mənim ətrafımda olan hamısı tanınmışlar idi də. Heç birisiyle gedib duet oxuyub, qabağa getməmişəm. Biri mənə bir qəşək, biri mənə qəşək bir mahnı gətirdi, məsləhət eləmir ki, yala bunu oxu, bir qabağa gedərsən birdən. Eyni süfrədə oturmuşuq, hansısa bir kanalın rəhbəri, məsəl üçün də, buradan ad çəkmirəm, əyləşibdi. Mən oturduğum stolda təhcəni oturmuşam, mənim ətrafımda nə qədər qız var ki, aparıb rəhbərin yanına deyiblər ki, filan kəsdir, müğənnidir, mən də apara bilərdi. Amma halbuki mənim evimdə gecə-gündüz yemək yiyib, içmək yiyir. O cür insanlar var başa düşürsünüz, bəli. Quyu qazan. Bəli, quyu qazan bir sən nətərdir. Mənə çatmır ki... Soruşmuşsunuz mu? Soruşmuşam da Quran haqqı. Allah haqqı soruşmuşam da. Ya bala, mən sizə neynəmişəm? Nə cavab almışsınız? Neynəmişəm, bax, karantini evimdə bütün sutkanı mənim yanımda olmuşsunuz. Halal halal xoşlar olsun ha. Mən onu şey eləmərəm həyatı boyu. Nə tərif sən? İnsan insana can yandırır da. Tək idim. Heç kim iş yerə çıxmırdı. Onlar bina evində yaşayırdı, mən həyat evində yaşayırdım. Hamısı gəlirdilər, gedirdilər. Qəşəng olandan, olmazdan qoyurduq ortaya, danışırdıq, gülürdük. Yıxılıb yatırdılar. Mənim hələ bir dənə evim var idi. İndi biraz böyütmüşəm də evimi, bir balaca böyüyübdü. Bundan qabaq valla bir evim var idi, ikinci otaq idi. İki otaq idi. O iki otağın içində o tanıdığım bütün məşhurlar var ha bu dəqiqə. Bax, keçmişdəki nətər iki otaq idi. Anladım. Öz spalnimdə bir dört nəfər yatırdı. O keçmişdən də mürmütlüm çox idi da. Yerdən belə Allah'a and olsun sərirdim bütün evi. Kimlər gəlirdi sənət nümayəndələrinə? Hamısı. Sənətçilərdə. Kimlər? Hamısı. Hamısı deyəndə kim? Valla Aysun'la çok yakın olmuşam, hədsiz dərəcədə yakın olmuşam. Aysun sonra? Ondan sonra nəfəslə çok yakın olmuşam, Türkan'la yakın olmuşam, Vəfa'yla yakın olmuşam, Zeynep'le yakın olmuşam. Hamısı gəlib sizin evdə qalıblar? Hamısı, bir dənə Zeynep qalmayıb, yalan danışa bilmərəm. İndi yani, münasibət necədir onlarla, adını sadaladıqlarınızla? Mən keçən dəfə də dedim, Tolik bəyin verilişində də dedim, bilirsiniz necədir, Allah hamısının öz yerində canlarını sağ eləsinlər. Mən buradan hamısına da deyirəm. Mən saxta gülüşlərə istəmirəm yanımda olsun. Yanıma gəlib, yalandan gülüb, mənə padruqa deyib, mənə can deyib, bir qabdan yemək yiyib, bir qabdan su içib, ondan sonra durub belə... Saxtadılar demək istəyirsiniz. Saxtadılar ki, saxta olublar da. Saxtadılar ki, saxta olublar. Nə etdilər sizə, Mehriban? Nə edəcəklər ki? Heç nə, karantin qutaran kimi hamısı yoxa çıxdı. Ondan sonra elə bir iki də, biz siz necə deyək, tutmaq olmur, belə pis çıxmasın, ha, belə mən belə də deyəcəm. Heç on, mənlə belə deyək də, bir 6 ildir, 7 il padruqalıq ediblər də, düzdür, tam-tamına. Heç 15 il, 20 illik padruqalar bir-birinin şeyini tutanmırlar, dostluğunu tutanmırlar, birləşdirə bilmirlər. Mənim qədrimi haradan biləcəklər? Deyək, atdığınız atmaca onda onlara demək ki, dediniz ki, hərəsi bir bəylə duet oxudu, qabağa getdi. Hamısına aiddir, çoxuna. Kimlər tutuzdurubsa hamısına. Yəni düşünürsünüz ki, tək onlar heç nə eləyə bilməzdilər? Bugünkü gün yox. Bugünkü gün yox. Həyatı boyu. Nə ilə eləyəcəkdilər ki? Hansı pulla eləyəcəkdilər? Sağ olsun Akşın Fatih, sağ olsun Pərviz. Sonra kim var? Ki, yəni tanıdıb da. Talib Tali, sağ olsun. Ondan sonra... Talib, bilirəm, Zeynəbi duetləri olub, Akşın Fatihin Nəfəslə, Pərvizin Türkan Vəlizadə ilə. Bilirsiniz necədir? Hamısının bir, necə deyim, bir yöndən bir qabağa gediblər də, başa düşürsən. Efirlərə də pulsuza düşüblər, ondan sonra belə indi bir bəlli büdcədə, məsəl üçün də belə deyək, mahniyə pul verib alırlar. Bundan qabağa heç mahniyə də pul verib almırdılar. Başa düşdüm. Yəni bundan qabaq heç mahnıya da pul verib almırdılar. Bəs necə? Mahnı pulsuz, aranjman pulsuz çıxırdı. O devir elə idi də, tutuzdurmaq vaxtı idi. İndi o yoxdur. İndi neynəsən də, Pərvizlə oxusan da tutuzdurmayacaq heç kim.